Mənə elə gəlir ki, ümumiyyətlə, uşaqlar mövzusunda çox həssassız və öz uşaqlığınızla da bağlı çox parlaq xatirələriniz var. Elə detalları deyirsiniz ki, yəni onları 3-4 yaşında uşaq mənim aləmimdə çətin xatırlayardı. Amma uşaqlığınızdan bəri özünüzlə gətirdiyiniz xatirələriniz içərisində həm də, belə deyək də, fiziki olaraq toxuna biləcəklərimiz var. Eyza xanım isə Tanrıya məktublar yazırmış, sən demə. Lab uşaq yaşlarından bugünə qədər Eyza xanım öz Allahı ilə məhz bu şəkildə məktublar vasitəsilə ünsiyyət saxlayırmış. Bu gördüyümüz çimadanın içində, Eyza xanım, iki bloknot var, iki qeyd dəftərçəsi var. Bəlkə də günah da toxunub, mənim toxunub açmağa çalışmağım günahdır, sizin hissləriniz nöqtəyi nəzərindən. Yazdıqlarınız daha çox istəkdir, yoxsa dərdləşməkdir, yoxsa şikayətdir mi deyim? Yəni, oxumamışam həqiqətən. Bunu tam etiraf eləyə bilərəm ki, oxumadım. Ha, bir gül də var içində hətta, bir quruduğumuş bir herbari var. Görəsən, kim verir bu gülü mənə? Bilmirəm. Görəsən, kimdəndir bu gül? Və nəyə görə belə əziz xələf saxlanılıb burada? Kimsə verir mənə yəqin qalın. Onu gülü verəndən sonra, görəsən kim verib, o gün mənə gül verib. Amma sizin xatirinizdə deyil, yadınızda deyil. Xatirimdə deyil, amma yəqin ki, mənə bir əziz bir insan verib, onu qoymuşam, ora qalıb elə. Baxın, bəlkə hansısa bir fraqmenti oxuya bilərsinizsə bizə, siz oxuyun, özünüz oxuyun. Burada elə bir ki, Allaha, baxın, misal üçün, mən elə vaxt olurdu ki, mən hara gedirdim, bu dəftərləri aparırdım da. Burada da var nəsə. Çoxdur bunlardan. Ümumiyyətlə, belə bir söz var ki, əvvəl təşəkkürümü bildirirəm ki, bunu 2007-ci ilin görürsünüz burada. Qeyd dəftəri. Qeyddir. Yəni ki, təşəkkür edirəm ki, bunu dediyiniz üçün və belə bir deyim var ki, ən gözəl dəftərlərinizi Allaha məktublar istifadə edin. Yəni, ən gözəl belə, necə deyərlər, qarşılığı belə gözəl, bəzəkli dəftərlərimizi biz görək Allaha məktublar yazaq onlarda. Məktub o deməkdir ki, məktubları bugün yazırıqsa, mütləq ki, onun cavabı bizə gələcək. Əslində, məktub bizim həm də əməllərimizdir. Bir var görünən məktublar, bir də var görünməyən. Görünməyənlər isə bizim ürəyimizin əməlləridir və əllərimizin əməlləri də belə deyək. Bu, indi, misal üçün, getmişəm mən Türkiyəyə, dəftərim bitib, qutarıb, ancaq... Neçə ildir yazırsınız? Demək olar, bir neçə ildir mən saxlamışam. Balaca duanın möhtəşəm cavabı. Ümumiyyətlə, mən balaca dua edirəm. Balaca duanın möhtəşəm cavabı. Tanrıma şükürlər edirəm, əzizlərimə görə, ailəmə görə. Balalarımı, mənim anamı mənə çox görmə. Ələkbər əskər getdi, görürsünüz, yazmışam. Bu 2002-ci ildə başladı? Bu 2007-ci ildə. Oğlum əskər getdi. Vaxt vardı ki, bir gün mənim oğlum bizə evə gəldi, mənə dedi ki, ana, mən yalan danışmışam, bir-bir anda məktəbdə oxuyurdu. Mən də bizdə Dilarə Əliyeva küçəsində 18 belə, yəni ki, kvadratlıq evdə qalırdıq. Dedi, ana, mən uşaqlara yalan demişəmi. Dedim, nə yalan danışmışam? Dedi, uşaqlar məndən soruşdu ki, neçə otağımız var? Mən dedim ki, 4 otağımız var. Dedi, mən necə onlara yalan danışmışam, ayıbdır da. Dedim, dayı demirsən də, eybi yox. Amma doğrudan da mən yazırdım da dualar, dedim, ərazimizi. Başqa hansı istək, əgər sir deyilsə, hansı istəkləriniz, bax, yazıb Allahdan istədikləriniz hansılar həyata geçir? Allahdan mən nə istəmişəm, Allah mənə dualarımı verir. Yəni, mən bu şeyləri bəlkə də layiq deyiləm, amma sən mənə layiq olmadığımdan da artıqlarını verimsən. Eyza xan, bəzən belə olur ki, bir şeyi çox artıqlısan, amma nəsə qismət düşmür, alınmır, elə belə Allah Taala həqiqətən də bu işə bir razılıq vermir və sən sonra görürsən ki, şükür ki, vermədi. Və bəzən almadıqlarına görə, yerinə yetməyənlərə görə şükür etməli olursan Allaha. Olub. Belə istəklərim də olub ki, mən istəmişəm, görmüşəm ki, mən deyən olmayıb, Allah deyən olub. Allah ondan da böyük gün mənə verib. Həyatda mənim çox çətinliklərim olub, bu gün də var. Hətta ki, əvvəldən indi çox çətinliklərim var. Çünki tələbat böyükdür. Mən bilirəm ki, inşallah mənim nəsə arzularım varsa, əgər can sağlığı olsa, ömür... Ümumiz gözəl olsa, Allah hər bir şeyi verəcək. Çünki mən hərdən deyirəm ki, bir nəsə istəyirəm, deyirəm, ay Allah, bunu Allah mənə verərdi. Sonra deyirdim ki, Allah mənə nə verməyib ki, bunu da verməsin. Elə bir vaxt var idi ki, iki uşaqla mən tələbə idim, anamın evində qalırdım. Heç evim də yox idi, maşın da yox idi, heç avtobuzu minməyə pulum da yox idi. Elə vaxt olurdu ki, mən artıq efirə çıxırdım, tanınırdım. Bəstəkarlıq fakültəsində oxuyanda mən dövlət kanalına çıxırdım, artıq ifalarım olurdu. Hətta klifim çıxmışdı bir dənə və mən çətinlik çəkirdim. Çünki anam, həmşə anamın yanında yaşayırdım, anam bir ara getdi, daimin yanına Rusiyada yaşadı. Və çətinliklərim oldu da, mən təqayüd alırdım. İki dənə uşağa da təqayüd çatmırdı. Və mən avtobuzu minməyə mənə pulum olmurdu. Mən piyada o dayanacağa, iki dayanacağa gedirdim. Və fikirləşir, görürdüm avtobuzda mənə baxırlar ki, Eyza,
o kızı televizyonda görmüşük. Deyirdim, yox, elə bilsinlər ki, mənim ürəyim istəyir, mən piyada gedirəm.